Salam, hər vaxtınız xeyir. Bu gün sizə dövlət qulluğunda 5 iyulda istifadə olunmuş bir sual nümunəsini izah eləmək istəyirəm. Sualımız Word 2019 ilə bağlı olan bir sualdır. Deməli, mətn prosesorunda aşağıdakı mətn yığılıb. Mətnimiz bax budur. Bu qeyd olunub yığılandan sonra və Replace and Dialog pəncərəsi açılıb. Ora nə yazılıb? Ora yazılıb ki, travel sözlərini January sözlərindən əvəz elə. Və match prefix söz önü şəkilçiləri nəzərə almaqla əvəz elə. Yəni bu nə deməkdir? Əgər travel sözünün əvvəlində hər hansı bir şəkilçi varsa, həmin sözü əvəz eləmə deməkdir. Yəni travel bütün belə deyək də qalan travel sözünün əvvəlində hər hansı bir şəkilçi varsa, həmin sözü əvəz eləmə. Məsələ budur. İndi gəlin belə deyək də bu mətni mən ayrıca yazmışam, onu sizə göstərmək istəyirəm. Deməli bax bu mətni seçirəm. Replace bölməsinə daxil oldum və bax diqqətli baxsaq, travel sözünü January sözündən əvəz eləyəsi olsa, əgər bunun qabağına qalçıqa qoysam, travel sözünün əvvəlində hər hansı bir şəkilçi varsa, sözünün şəkilçi, onu əvəz eləməyəcək, amma qalan travel sözlərini əvəz eləyəcək. İndi bir dənə biz əvəz etmə eləsək, 8 dənə sözü əvəz eləyəcək. Yəni, burada da sözlərin heç birinin qabağında şəkilçi yoxdur. İndi gəlin, sözün qabağına bir şəkilçi yazaq. Bax, məsələn, bax, bu sözün qabağına bir şəkilçi yazaq. Bu taç belə bir şey yazdıq. İndi bunu seçirəm. Əvəz eləmək istəyəndə match prefix yenə aktivdir. Bax, diqqətli baxsan, 7 dənəsi əvəz olunacaq. Həmin söz imenini, bax, diqqətli baxsaq, əvəz eləməyəcək. Məsələ bax budur. Bax diqqət eləsəz, həmin sözü əvəz eləmədi. Qalan sözləri əvəz elədi. Yəni ümumiyyətlə burada bax bu əmrimiz sözünü şəkilçiləri nəzərə alaraq əvəz et demək istəyəndə, yəni sözünü şəkilçinin sözün əvvəlində hər hansı bir şəkilçi varsa, onu əvəz eləmir. Match suffix isə sözün sonunda hər hansı bir şəkilçi varsa, həmin sözü əvəz eləmir. Match case registri nəzərə alaraq əvəz edir. Yəni sırf travel sözü kiçik hərflə yazılanları əvəz edir. Bax indi fikir ver. Match case kiçik hərflə yazılan nə qədər travel sözü varsa onu əvəz eləyəcək. Bax diqqətinizə böyük hərflə yazılan travel sözünü əvəz eləmədi. Məsələ budur. Bu gördüyümüz bax bu əmrimiz belə deyək də konkret sözün özünü əvəz edir də, yəni eyni köklüsünü əvəz eləmir. Bu gördüyümüz şablonlar əsasında belə deyək də əvəz etməlidir, ulduz və sual işarəsi. Bu səsli əvəz etmədir, yəni oxunuşa görə əvəz eləmədir. Bu da oxşarını da əvəz edir. Bu isə durğu işarələri varsa, onları əvəz eləmir, boşluqlar varsa, onları əvəz eləmir. İndi bu sualımıza gələsi olsaq biz, bax bu sualımızda nə edir? Deyir ki, indi nə qədər match prefix, yəni sözünün şəkilçi varsa, onu əvəz eləmə. Onu demək istəyir. İndi baxsaq biz, yenə eyni qaydada, yəni bunu burada göstərsəm sizə, harda travel sözü varsa, hamısını əvəz eləyəcək. Bax, 1, 2, daha sonra bu sətirdə yoxdur, 3, daha sonra baxsaq əgər burada, bu sətirdə 4, sonra 5, daha sonra bircə dəqiqə, 1, 2, 3, 4, 5 və diqqətli baxsaq əgər, harada görərik? 6 bu sətirdə var. 7 bir dənəsi qaldı. Bir dənəsi də hardasa buralardadır. Onu da əvəz eləyəcəyik mütləq şəkildə əlbəttə ki. Baxsaq əgər, bir dəqiqə, 8. Yəni, biz bu sualda sözünün şəkilçi varsa onu nəzərə almayacaqdıq. Elə hərf varsa onu əvəz elə travel sözündə əvvəldə şəkilçi vardısa onu əvəz eləməyəcəkdik. Elə də bir söz olmadığına görə hamısını əvəz eləyir.